Mubariz Məncimovun həbs olunmasına münasibət bildirmək istəyirəm. Mən yaxın qohumundam və Mubarizin əməlləri, onun xeyr xalığı haqqında Türkiyədə və Azərbaycan da ağız dolusu danışırlar. Hər kəbərdardır. Və Azərbaycanlı milyarder kimi tanındı bütün dünyada. Dünyanın ən iri yük daşıyan şirkətinin rəhbərləri ilə idi. Bu bari nə etmişdisə, dişdə dağana arxalanmışdı. Kəsib bir ariyadan doğulan bu cavan oğlan bacarığı ilə, istedadı ilə şöhrət qazandı, sərvət topladı. O sərvəti də xeyr-xayırlıq məqsədi ilə həm artırdı, həm də ehtiyacı olanlara ən əsir, əsir gəlmədi. Amma varizən birdən-birə Türkiyədə son vaxtlar onun həbs xəbərini eşitdim. Məni çox təsirlədi ki, necə ola bilər? Türkiyə hökumətinə yaxın olan bir insan birdən-birə tamamilə başqa bir sahədə suçlandı, məhkəmə olundu. Güya ki Türkiyədə durçularından əlaqəsi olub, nə isə siyasi proseslərə qarışıb, nə isə elib casusluq edib və s. və ilə axır. Amma inanmıram, amma mən şüphe edirəm. Bəlkə qəti şəkildə bu İran bu ittihamları radd edirəm və fikirləşirəm ki, mübariz Mansimovın həbsi mübarizin xeyr haqlığına, Türkiyə dövlətinə olan xeyriliklərinə olan xəyanətdir. Xəyanətdir. Çünki bu adam heç vaxt belə bir riskiyə də getməz. Ki sən həmin ölkədə yaşayasan peker hemri ölkəyə, həmin xalqa xəyanət edir. Əks, əksinə mübariz həmişə türkçülük ideyalarına büqədə saymışdır. Həmişə özü türk qardaşlarından ayırmamışdı. Hətta türk hesab edilirdi. Yəni bu buna hər kəs öz boynuna götürməz. Yəni belə bir insanın birdən birə Türkiyə Türkümuriyyətinə, türk Türkiyə dövlətçiliyinə xəyanət etmək tamamilə ağlınızı bir şeydir. Mən belə şeylərə inanmıram və aminəm ki Türkiyə Respublikasının başçısı Recep Tayyip Erdoğan bu məsələyə ciddi yanaşacaq və mübarizini tədilikdə azadlığa buraxılmasını təmin edəcək. Mən inadıram ki mübariz azadlığa çıxacaq və mübariz öz mübarizliyini bir daha sürətli edəcəkdir. Sağ olun.